COVID-19 pandemiyası dövründə ümumi təhsil müəssisələrinin fəaliyyətinin təşkili forması. Sentyabrın 15-dən 1-4 siniflər üzrə tədris həftədə 2-3 dəfə olmaqla əyani formada təşkil ediləcək. 5-9 siniflər üzrə tədris sentyabrın 15-dən distant formada təşkil ediləcək. Oktyabrın 1-dən isə tədrisin həftədə 2-3 dəfə olmaqla əyani formada təşkili nəzərdə tutulur. 10-11 siniflər üzrə tədris 15 sentyabrdan distant formada təşkil ediləcək. 15 oktyabrdan isə tədrisin həftədə 2-3 dəfə olmaqla əyani formada təşkili planlaşdırılır. Bütün siniflər üzrə növbəti dövr üçün noyabrın 2-dən epidemioloji vəziyyətdən asılı olaraq müvafiq qərar qəbul ediləcək. Məktəblər üzrə şagird sıxlığı və epidemioloji vəziyyət nəzərə alınmaqla sinifdə maksimal şagird sayı normaları müəyyən ediləcək. Məktəblərdə sosial məsafənin gözlənilməsi, gigiyena vasitələrindən istifadə ilə bağlı təlimatlar müəyyən ediləcək. Kütləvi toplaşma məkanlarının fəaliyyəti üzrə təlimatlar hazırlanacaq. Hər üç məsələ barədə ictimaiyyət öncədən məlumatlandırılacaq. COVID-19 pandemiyası dövründə məktəbə hazırlıq və icma əsaslı məktəbə qədər təhsil qruplarının fəaliyyətinin təşkili forması. Bu qruplarda tədris 1 oktyabrdan əyani formada, lakin həftədə 2 dəfə olmaqla bərpa ediləcək. Noyabrın 2-dən müəyyən edilmiş formada tədris davam etdiriləcək. Epidemioloji vəziyyətdən asılı olaraq sonrakı dövr üçün müvafiq qərar qəbul ediləcək. Pandemiya dövründə uşaq bağçalarının fəaliyyətinin təşkili forması. Uşaq bağçalarının fəaliyyəti 15 sentyabrdan əyani formada bərpa ediləcək. Noyabrın 2-dən əyani formada tədris davam etdiriləcək. Epidemioloji vəziyyətdən asılı olaraq sonrakı dövr üçün müvafiq qərar qəbul ediləcək. Sentyabrın 15-dən xüsusi qayğıya ehtiyacı olan təhsil alanlar üçün nəzərdə tutulmuş müəssisələrin tədris fəaliyyəti mərhələlərlə əyani formada təşkil ediləcək. Noyabrın 2-dən isə sonrakı dövr üçün epidemioloji vəziyyətdən asılı olaraq müvafiq qərar qəbul ediləcək. Pandemiya dövründə ali və orta ixtisas təhsili müəssisələrinin fəaliyyətinin təşkili forması. Tədris 15 sentyabrdan bütün kurs tələbələri üçün distant formada başlayacaq. 1 oktyabrdan yalnız 1-ci kurs tələbələri üçün növbəli əsasda sənəd qəbulu və ali təhsil müəssisələri ilə tanışlıq sessiyaları təşkil ediləcək. Digər tələbələr isə təhsilə distant formada davam edəcək. 15 oktyabrdan müvafiq ixtisaslar üzrə razılaşdırılmaqla qismən əyani təhsil təşkil ediləcək. Digər bütün tələbələr distant formada tədrisə davam edəcək. Tədris noyabrın 2-dək yuxarıda qeyd edilən formada davam etdiriləcək. Epidemioloji vəziyyətdən asılı olaraq sonrakı dövr üçün müvafiq qərar qəbul ediləcək. Pandemiya dövründə peşə təhsili müəssisələrinin fəaliyyətinin təşkili forması. Peşə təhsili müəssisələrinin fəaliyyəti 15 sentyabrdan distant formada bərpa ediləcək. 1 oktyabrdan başlayaraq qısa müddətli kurslar və praktik məşğələlərin tədrisinin əyani formada təşkili nəzərdə tutulur. Peşə təhsilinin bütün səviyyələri üzrə tədrisinin oktyabrın 15-dən əyani formada təşkili nəzərdə tutulur. 15 oktyabrdan epidemioloji vəziyyətdən asılı olaraq qrupların sayı artırıla bilər. Noyabrın 2-dən epidemioloji vəziyyətdən asılı olaraq sonrakı dövr üçün müvafiq qərar qəbul ediləcək.